Azərbaycan. Gör nə vaxtdır bağrın olub qan, Azərbaycan. Gör nə vaxtdır yanmaqdasan, can, Azərbaycan. İçin için alovlandın, öz közündə özün yandın, xan arazı dalgalandır, eylə tufan, Azərbaycan. Gör nə vaxtdır övlaqların tərki vətən yaşamaqda, yüreğində həsrət adlı bir alovu qalamaqda, ümid ilə günü günə, ili ilə calamaqda, vaxt yetişər, dönər zaman, dönər dövran, Azərbaycan. Dərbənd, Kərkük, Borçalıda övlatların yetim, yesir, Urmugölün ah naləsi vicdanlara etmir təsir. Zülmə qarşı ürəyindən fırtınalar coşur, əsir, haqsızlığa boyun əymə, oyan, oyan, Azərbaycan. Son dövrlər ümitlərin yavaş-yavaş dirçəlməkdə, Türk kimliyi yüksəlməkdə, dövlətləri birləşməkdə, yeni nəsil oyanmaqda, soy kökünü dərk etməkdə, dərslərinə dərman olar, pezeşkiyan, Azərbaycan. Ümitlərin gerçək olar, böyük turan, Azərbaycan. Ümidim var, ey ilahi, Bakı, Təbriz bir olacaq. Göyçə, Zəncan, Ərdəbil də əsarətdən qurtulacaq. Üç rəng olan bayrağımız bu yerlərdə ucalacaq. İmanım var, mədət edər bizə Rəhman Azərbaycan. Yaxşı olar, dərk eyləsək, məğzi Quran Azərbaycan.